Eşşey! Eşşey olsun az kalım inşallah biraz daha o düşmeye pozu götürürsün. Çok az kalım. Her Erməni səncərində Azərbaycan bayrağı dalğalanacaq. Hal-hazırda da heylədiyi Erməni səncərdir bura. Bugün ordunun potensiyalı kapasitesi bütün dünyanın gözü önündə. Armenia must withdraw its forces from the occupied Azerbaijani territories. To the ongoing fighting between Armenia and Azerbaijan. Конечно, каждый бой тяжелый. Есть потери, но азербайджанские солдаты, офицеры сокрушили оборону противников. Gelişmiş ülkelerin hərbi mütəxəssisləri de artık bizim təcrübəmizi öğrenirler. Azerbaycan'a военный бюджет он примерно такой же, как у всей Армении. Azerbaycan'ın kendi topraklarını işte azat etmesi istiyoruz. Kurtarması için yaptığı bir iş güvenlik harekatı. Aliyev готов вести переговоры, в том числе и от миротворца, в случае выхода армянских войск с территории Карабаха. Он же не требует Ереван. Arazi bütünlüğümüzün, toprak bütünlüğümüzün berpası bizim için bir numaralı meseledir. Cəbhənin tərtər istiqamətində erməni təxribatı davam edir. Thousands of rounds of artillery fire. Bugün Prezident İlham Əliyev Twitter'da daha bir müjdəli xəbəri açıqlayıb. Xocavənd rayonunun Xırmancıq, Ağbulaq, Axullu kəndləri işğaldan azad edilib. Şuşanın Azərbaycan xalqının qəlbində xüsusi yeri var. Bu bizim tarixi şəhərimizdir, qədim mədəniyyət ocağıdır və əlbəttə ki, Şuşasız bizim işimiz yarımçıq olar.